Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Tam mülkiyyət kupçalı 2 otaqlı super təmir. 596 nömrəli avtobusun dayanacağından cəmi 100-120 metr məsafədə əla bir həyət evi təqdim edəcəm. 40 min manat. Qiymət super bir qiymətdir. 40 min manat. 2 otaq, kupçalı, qəşəng səliqəli həyəti var. Gəl, deməli. Bax belə balaca bir xudmani həyəti var. Tam mülkiyyət kupçalıdır. Torpağın və evin kupçası var. 2 otaqlı, tam təmir olunubdur. Yerləşmə yeri çox əla bir yerdir. Ağ Parkın arxa tərəfi 7 nömrəli məktəbə çox yaxın bir məsafədə. Cəmi 40 min manata. 2 otaq tam təmirli. Bax, qonaq otağıdır. Qonaq otağının baş tərəfində burada mətbəxdir. Təmir əladır. Bax, pəncərənin qarşısı açıqdır. 596 nömrəli avtobusun dayanacağından cəmi 100-120 metr məsafədədir və burada da yerləşir bizim qəşəng təmirli yataq otağımız. 2 otaq 40 min manat, Xırdalanda 7 nömrəli məktəbin yanında, əsas yoldan 100-120 metr məsafədə. Yəni əsas yol dediyimiz 596 nömrəli avtobusun dayanacağından Ağ Parkın arxasında təmirli 2 otaqlı, torpağın və evin kupçası var. Əla bir variantdır. Bu gün bazarda 40 min manata kupçalı ev yoxdur. Əlavə də sual olarsa aşağıda qeyd olan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun.